Dünya nimişki uyğurla yoluqqan adaletsizlik və zulümğa sükut qılıdı? Abdori Erkin Sıdıq 2018 yıl 7 ayının 25 günü 2009 yılı Tomuzda Ürümçide yüz bergen Xitay hakimiyetinin çoğun suiqast vaqasidan keyin Uyğurlarının beşiği gelgen zulüm kün sayın iğirleşip mağdı. Şu vaqadan keyin mən vatandaki bazı qeyrindaşla özünün qanchilik iğir xatar işide ikkenligige qaramay özleri körgen ya ki öz başlardan ötküzgen Uyğurlağı silingan insan qilipidin çıqqan zulümladın Çat eldeki Uyğurlarını xəbərləndirib qoyuş üçün hərəkət qılıbatqanlığını anlap durdum. Menimcə, vətəndeki aşı qeyrindaşlarının heyliqidək en tayin xətərlik işlərini qilishidiki tüp səbəb ulanın əgər bu işlərini BDT və Amerika qatarlıq qərb əlləri bilsə, ular Xitay hökumətigə Bizim işiltip, biz ne, hazır kız olumdun kutuldurudu, dəb oylağalıqı. Amma, çat eldeki uyğurlarının həmmisi bilginidək, dünyada uyğurlarını hazır kız olumdun kutuldurup koyduğun birer təşkilat, ya ki birer dövlət yok. Şunlaşqa, mən hər qıtım vətəndeki qeyrindaşlarının Qahrimallıq qayqıdaki yuqırqıdak xəbərləni anlığınımda işçim seyirlib getudu. Həm də kallamğa, dünya nemişqi bizdək aciz millətlər yoluqqan adaletsizlik və zulümlağa sükut qılıdu. Dünya nemişqa birer çar görməkdu, digən sual keledu. Mən bu sualğa Nəzriyə cəhətdən ilmi cavab tepişqi tırışdım, həm də bəzi nəticələgə erişdim. Məzkur yazmıda mən özüm bayqıqan əşi cavablarını bayan qılıb ötümən. Küşlük əllər siyasi nəzriyəsi boyunca qarğanda, oxşumıqan əllər xəlqara siyasətdə bir sənət nomırda moyum rol aladığan Oxşumağan artıslağı oxşaş bulub, aşı əllədin yuqırı orunda turduğan başqa bir nopozluq nərsə məvcud bolmaydı. Xəlqaralıq münasibət sahəsi də bu rədsizlik, yəni anarchy dəb atılıdı. Bu, hər qızmı, hər qaysı əllər xalqançı adam öltürüb, qalaymıqançılıq çıxarsa, Bolivirdu degen mənini bildirməkdü. Bəlkə o, mərtivə tüzümü, ya ki, hoquq tüzümü, hierarchy-nin əksini bildirdi. Hər xil dövlətlər üstüdə turduğan bir yuqarı dərcilik hoquq orqini məvcud əməz, degenini bildirdi. Oxşımıqan əllər bir Bilyard üstili üstidiki toplağı oxşaş bulub, ulanın çoğun kiçikliki özara oxşumaydı. Amma hukuk cəhətdə ulanın həmmisi baravar orundu bulub, uladın üstün turduğan bir teximonopozluq nərsib olmaydı. Əgər siz Amerikada bulub, birer ciddi əhvalı duç gelib qaldıkən siz, 911 nomırğı telefon qılıb, dərhal qutquz veliniş imkanı etdiyə iqi bula alaysız. Amma, xalqıra sistemi də, əgər siz 911 nomırğa telefon qılsınız, telefonun qarış tərpi də sizgə heç kim cavab bərməkdü. Sizni qutquz valadığan heç qandaq orun çıxmaydı. Həmmə əllər baravar bulub, nopozda barlıq əllədin üstün turduğan birer orqan məvcud əməz. Vətəndiki xalqımız yol qovatqan əhval ən işi.
ular iğir xatar astıdı bolsu mu? Çat əlgi telefon qılıp, özlər yoluqqan zulümni sırtqa anlatıp kəldi. Amma sırttın ulağa heç qandaq yardım kəlmidi. Dünya adaletsizlik və zulümğa sükut qılışda yalğız uyğurla ağılı şundaq qılıvatqını yox. Mauzudun dəvrdə Xitayda 3 yıl açarçılıq bulub, 30 milyonda kişi ölüb kətkəndim o, dünya Xitay hakimiyyətini əyibləmək, sükut qılıb qarab turğan. Gitler 1939-ci ili Polşani təcavüz qılıb besib alğan vaqtda, onun Germaniya içidiki Yahudilar üstüdün qırğınçılıq elib berivatqınıqa 6 yıl bolğan. Şu vaqtdımı dünya Gitlerini əyibləb, onunğa qatdıq besim işlətmigən. Bundaq işlada dünyadaki əllərinin həmmisi özlərinin mənfəətini çıxış qılıb turub pul tapıdı. Əgər onlar dünyanın məlum bir rayonidiki adaletsizlik, zulüm və insanlar üstüdün ötküzgən cinayətlərini itiraf qıladıkən, o əllər aşı işlağı qarda münasib halda çarı görüşkə məcbur boludu. Çət əllərinin hazırca uyğur məsəlsəgə qarda birər çarı qollanğısı yox. Şunlaşqa, onlar hazır uyğur məsəlsini körməsk silvatıdı. Bəzidə, bəzi əllər adaletsizlik və insanlar üstüdün yürgüzülgən cinayətləgə qarda bəzi tədbirlərini qollanıdı. Yəni, bəzi dövlətlərinin qanun orqalları, başqurduğan parlamentləri, bəzi xəlqaralıq işlada özlərinin hökumətidək mənpət pərəs bulub kətməkdir. Məsələn, Amerika parlamenti 2016-ci ili heç qanda qarşılıq belət yox halətdə 343-ci nomurluq qanun layihəsini maqullab, Xitay hökumətinin Falun Gongçılarının içki əzalarını xalqançı elib setiş işini tosti. Yavrupa parlamentimi 2013-ci ili Amerikanın bilən oxşişib getidigan qanundun birini çıxırıb, Falun Gongçılarını asas qılgan Xitay puqralarının içki əzalarını elib setişini toxtutib, türmügə solanğan Falun Gongçılarını dərhal qoyub etişini tələb qıldı. Tayvan və İsrailiya mı öz qrajdanlarının Xitayğı berib, içki əzalarını almaşdırışını çəklidi. Amma hazırqı dünya bir dövlətdiki məlum bir cinayi işini bayqıqan haman, həm məylən qozğılıb, onunqı qarşı çıxıdıqan dünya əməz. Dünyanın yardımıgə eriş üçün siz qatmı-qat tosalğılarını büsüb ötüşkə və nəçə yıl, hətta nəçə 10 yıl boşaşmay kürəş qılışqı doğru kilidu. Bəzi də hətta bir əvlad kişilərinin toxtavsız kürəş qılışıqa doğru kilidu. Yəni bir moyum noxtu şu ki, biz yoluqqan adaletsizlik və zulüm qanç iğir bolğan sıri, başqılani ünümlük qayıl qılış üçün siz toplıqan uçurlar şünç köp və şünç rast bol iş gerek. Yəni, başqılani hər qızmı quruq gəplən qayıl qılğılı bolmaydı. Sizdə çoxum yitərlik mıxtardaki əmili pakitlar bar bol iş gerek. Medialar pakitdən birini tapsa, sırtqa pəqət şu pakitnila altıdı. Siz üçün zörür bolğan nərsə, gepiniznin qayıl qılış küçü. Hər qızmı gepiniznin qancılık yolluq boluş əməz. Bəzilər gəp oynatış arqılıq başqılarını qayıl qılışqı urunub baqıdı. Amma ondaq taktika xəlqara siyasətdə asasən ünüm bərməkdir. Ondaq taktika
hech bir ta'sir ko'rsatmaydi. Amerika bilan Yevropa parlamentining Xitoydagi odamlarning ichki a'zolarini majburiy va qonunsiz holda ilib setish ishlarini to'sish uchun qonun chiqarishiga turtki bo'lgan asosliq narsa Falun Gongchilar ta'minlagan isbotlar bo'lib, chat el hukumatlarga ta'minlangan bu jihatdagi paketlar intayin ko'p. Masalan, 2009-yili Qonliq usul nomliq va 2014-yili Qassob nomliq inglizcha kitoblar nashr qilinib tarqitilgan bo'lib, uningda Xitoydagi Falun Gongchilarning ichki a'zolarining majburiy va qonunsiz holda ilvilinish ahvollariga oid nurg'ulg'an paketlar bayon qilingan. Ular bilan selishtirganda Uyg'urlarning beshig'i kelgan zulmning amaliy paketlarini bayon qiladigan inglizcha materiallar hozir asosan mavjud emas. Men mi bilaman? Uyg'urlar uchun vatandagi haqiqiy ahvol haqidagi tafsili ma'lumotlarni va amaliy paketlarni sirtqa ilib chiqish intayin qiyin bo'lib, hozirgi vaqtda undoq qilish asosan mumkin emas deyishgimi bo'ladi. Bu yozmaning maqsadi biz hozir duch kelgan bir cho'ng masalani ilmiy nazariya nuqtasidan tushuntirib berish bo'lib, u masalani hal qilish chorasini o'ttirg'i qo'yish emas. Hammamizga ma'lum bo'lganidek, biz uchun hozir undoq bir oson chora mavjud emas. Men yuqorida kuchlik allar siyosiy nazariyasiga oid mazmunda so'zlab o'tganimdek, dunyodagi davlatlarning hammasi huquq darajasi jihatda o'xshash o'rinda turadigan bo'lib, Amerika, Yevropa birligi va BDT qatorliklarning qarorlarining rasmiy qonuniy nupozi yo'q. Ya'ni, boshqacha qilib aytsak, ular chiqargan Falun Gongchilarni asos qilgan Xitoy fuqarolarining ichki a'zolarini qonunsiz holda majburiy ilib setishni to'xtatish haqidagi qonunlar Xitoy hukumatida hech qanday o'zgarish hosil qilolmadi. Xitoy davlatidagi bundoq jinoiy ishlar tozalash uyoqda tursin. Yaqinqi bir qism ma'lumotlarga asoslanganda undoq ishlar texmo ig'irlashib mengvatdi. Bo'libmi, ichki a'zolari ilinish burun Falun Gongchilarni asos qilgan bo'lsa, hozir Uyg'urlarni asos qilinayotganligi faraz qilinayotdi. Isroiliyami, Falastin masalasida dunyo qonun chiqarib eng ko'p ayiblagan bir davlat bo'lib, mening bilishimcha Isroiliya oshundoq qonunlarni eng ko'p tafsanda qilgan davlat bo'lib turibdi. BDT qatorliq o'rinlar chiqargan qonunlarning hammasi Isroiliyani mengayotgan jinoiy yo'llardan to'sib qala olmadi. Qisqasi, biz Uyg'urlarni dunyo hozir asosan o'zimizga tashlab qo'ydi. Bizni musulmon qarindoshlarimiz va turkiy qarindoshlarimizmi asosan o'zimizga tashlab qo'ydi. Men Uyg'urlarning beshig'i kelgan zulmni ozaytish yo'lida harakat qilayotgan barliq qarindoshlarning tirishchanligidan intayin minnatdor bo'lib, chat eldagi barliq vatandoshlarning oshundoq bo'lishini, ularning yaxshilikdan xushal bo'ladigan, yaxshilik qilganlarga minnatdorlik bildirdigan, yomonlikka nafratlanadigan va zulm salganlarga qarshilik ko'rsatadigan normal insonlardan bo'lishini orzu qilaman. Shuning bilan billa, Uyg'urlarning umidining hammasini
birer çet el hükümeti ya ki birer halkaralık teşkilat çıkırış ihtimali bar bolgan Uygurlar hakkıdaki kanunu bağlap koymaslıkını ümit kılımen. Aşında kanun vücutka kelgen tahtırdı mı? Onun hazır Uygurlar duç kelgen iğir meselini tuluk hal kılıp berelişi ya ki biz oylağan dekterci'de hal kılıp berelişi natayın. Milletini saklap geliş barlık Uygurlarının aldıdaki ən muyum və ən ciddi vəzipə. Bu vəzipini ada qılış asasən bizim öz zimmimizdə. Bu vəzipini qəlbilik orınlaş üçün biz hazırdan başlap pərzəntlərimizni hazırqı zaman pərni məktəblərdə yaxşı oxutuşumuz. Özlərimizmü hər xil zamanıvi kəsblədə kəsb əhli bulub yetişib çıxışımız. Şu arqılıq bütün millətnin əqli gücünü tərəqqi qıldırışımız kerek. Mana bu, mən yıqındım buyan, qatdıq və qayt-qaytı təkidləb kelivatqan ən muyum noxtu bulub. Mənin nimişqa aşı noxtını təkidləydiğinim məzgur yazmam arqılıq azıraq aydın buluşunu ümit qılımən.